İmam Hüseyn əleyhissalamın küfəlləri məzəmmət etməsi. İmam Hüseyn əleyhissalamın Kərbəlada küfəlləri məzəmmət etdiyi xütbəsi. İmam Hüseyn əleyhissalam Allaha həm səna etdikdən, onu layiqli bir şəkildə zikr edib, Allah Rəsulu salavatullaha, mələklərə, digər peyğəmbərlərə əleyhümüssalama salam və salavat göndərdi. Hələ bu vaxta qədər heç kim onun kimi belə bəlağətli bir sözü nə danışmış, nə də eşitmişdi. Daha sonra o həzrət belə buyurdu. Ey küfə əhli, ölüm olsun sizə. Çaşbaş qaldığınız halda böyük həvəslə bizi köməyinizə çağırdığınız zaman qəbul edib sürətlə dadınıza yetişdik. Amma siz and içib lehimizə çəkəcəyiniz qılıncları bizim əleyhimizə qaldırdınız. Ortaq düşmənimizin əleyhinə alovlandırmalı olduğunuz tonqalı bizə qarşı alovlandırdınız. Dostlarınızın əleyhinə cəm olub, aranızda qətiyyən ədalətli olmayan, dünya malından sizə haram bir loxmadan və göz dikdiyiniz bu alçaq həyatdan başqa heç bir şey çatdıracağına ümid etmədiyiniz düşmənlərinizə dəstək verdiniz. Biraz yavaş olun, düşünün. Vay sizin halınıza, bizi sizin əleyhinizə heç bir şey baş vermədiyi və heç bir səhv düşüncə görmədiyiniz halda bizi xor görüb tərk etdiniz. Qılınclar qınında, qəlblərimiz, fikrimiz rahat və möhkəm olduğu bir zamanda müharibə etmək üçün çəyirtkə kimi bizə üz tutub hücum etdiniz. Vay olsun sizlərə! Ey günah əhlinin kölələri, ey ümmətin azğınları, ey Qurandan uzaq düşənlər, ey həqiqəti təhrif edənlər, ey günahkarlar, ey şeytanın ardıcılları, ey Peyğəmbərin sünnəsini, qoyduğu qayda qanunu aradan aparanlar, siz Yezid və tərəfdarlarına kömək edib, bizdən qaçırsınız? Bəli, Allaha and olsun ki, məkir və hilə sizin ən bariz xüsusiyyətlərinizdəndir ki, damar və kökləriniz onun üzərində boyatmış, budaq və gövdələriniz onunla örtülmüşdür. Siz bağbanın boğazında qalan, amma zalım və qəsbkarlar üçün dadlı olan çirkli bir meyvə kimisiz. Bilin ki, Zinazadə oğlu Zinazadə, bizi iki şey, zillət və ölüm arasında qoymuşdur. Zillət isə bizdən uzaqdır. Onu nə Allah, nə Peyğəmbəri, nə möminlər qəbul edər, nə də pak və təmiz olan ətəklər. İzzəti və nəfsi olan şəxslər, alçaq şəxslərə itaəti şəhadətdən üstün görməzlər. Bilin ki, mən sayımızın azlığına və köməkçilərimizin də kömək etməməsinə baxmayaraq, ailəmlə birlikdə məqsədimə nail olmaq üçün yoluma davam edəcəm. Sonra İmam Hüseyn əleyhissalam bu şeiri oxudu. Əgər düşmənə qalib gəlsək, qalib gəlmək elə əvvəldən bizim adətimizdir. Amma əgər məğlub olsaq, əslində məğlub olan biz deyilik. Biz qorxaqlıq nədir bilmərik. Başımıza bəzi hadisələr gəlmişdir. Hakimiyyəti əlinə keçirənlər bizi öldürməkdən başqa çarə görmürlər. Ölüm dəvəsi birinin qapısından qaldırıldığı zaman şübhə yoxdur ki, başqalarının qapısında yatacaq. Ölüm qövmün ulularını da aparmışdır. Necə ki, əvvəl qövmümüzün böyüklərini apardı. Əgər padşahların əbədi olması mümkün olsaydı, biz də əbədi qalardıq. Əgər böyüklər dünyada əbədi qalsaydı, biz də dünyada əbədi qalardıq. Bizi məzəmmət edənlərə de ki, ayıq olsunlar. Çünki çox yaxında bizi məzəmmət edənlər bizim gördüklərimizi görəcəklər. İmam Hüseyn əleyhissalam daha sonra belə buyurdu. Bilin və agah olun, Allaha and olsun ki,
Bu müharibədən sonra siz ancaq süvarinin mininə mindiyi müddət qədər əylənəcəksiniz. Ta ki hadisələr bir dəyirmanın döndüyü kimi sizi döndərəcək və bir oxun sarsıntısı kimi sizi sarsıdıb çətinliyə salacaqdır. Baxın, bu atam Əli əleyhissalamın cəddim Allah rəsulundan nəql etdiyi bir vəsiyyətdir. Elə isə şəriklərinizlə birlikdə nə edəcəyinizi qərarlaşdırın. Görəcəyiniz iş gizli qalmasın. Sonra mənə heç möhlət də verməyib haqqımda istədiyinizi edin. Mən özümün və sizin Rəbbiniz olan Allaha təvəkkül etdim. Yeryüzündə elə bir canlı yoxdur ki, onun ixtiyarı Allahın əlində olmasın. Həqiqətən, Rəbbim düz yoldadır. İlahi, onlara yağış yağdırma. Onlara Yusif əleyhissalamın illəri kimi illər yaşat. Və onların başına səqəfli gənci bəla göndər ki, onları zillət qabı ilə doydursun və onlardan heç birini cəzasız qoymasın. Qətlədənləri qətl etsin, vuranları isə vursun. Beləliklə, onlardan əhl-i beytimin və şiyələrimin intiqamını alsın. Çünki onlar bizi təkzib etdilər və bizə kömək etmədilər. Sən bizim Rəbbimizsən. Biz ancaq sənə təvəkkül etdik. Tövbə edib, ancaq sənə tərəf qayıtdıq. Axır dönüş də ancaq sənin hüzurunadır.